İyunun 12-sində Ermənistan Silahlı Qüvvələrinin bölmələri Azərbaycan-Ermənistan dövlət sərhədinin Tovuz istiqamətində yerləşən mövqelərimizi ələ keçirmək məqsədi ilə artilleriya ateşası və hücuma keçməyə cəhd göstəriblər. Döyüş nəticəsində Azərbaycan ordusunun hərbi qulluqçularından 3 nəfər şəhid olub, 4 nəfər yaralanıb. Düşmən hücumunun qarşısını alarkən əskər Xəyyam Məhəmmədoğlu Daşdəmirov ağır yaralanıb. Həkimlərin səyinə baxmayaraq əskəri xilas etmək mümkün olmayıb. 2002-ci ildə anadan olmuş Xəyyam Daşdəmirov İsmaili rayonunun Bilik kəndindən hərbi xidmətə çağırılıb. O, hərbi xidmətə 3 ay öncə yollanıb. Artıq 18 yaşlı əskərimizin nəşi dəfn edilmək üçün doğma kəndinə gətirilib. Daşdəmirovun özündən kiçik bir qardaşı var. Mənbə mətbuat.az